dəqiqə günün təcili son xəbəri. Videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Hər kəsə təşəkkürlər. Milli Məclisin deputatı Siyavuş Novruzov Daxili İşlər Nazirliyini məhkəməyə vermək niyyətindən daşınıb. Bu barədə Siyavuş Novruzovun özü məlumat verib. O bildirib ki, Daxili İşlər Nazirliyinin əməkdaşlarının həm pandemiya dövründə, həm də vətən müharibəsi zamanı göstərdikləri fədakarlığa görə bu qərara gəlib. Qeyd edək ki, Siyavuş Novruzov Daxili İşlər Nazirliyinin məhkəməyə verdiyini bildirmişdi.